Kırım yay mövsümündə həm Ukraynalılar, həm də Rusiyalılar arasında populyar olub. Lakin keçən il Rusiyanın yarımadanı ilhaqından sonra Ukraynalılar dincəlməyə gəlmədikləri üçün turistlərin sayı yarıya qədər azalıb. Bələdçi Aleksandr Yurchenko qiymətlərin artdığını desə də, sərhəddə ciddi nəzarətin olmasından və bürokratiyadan giləylənir. Çinlilər öz düşmənlərinə belə deyirlər. Sənə dəyişiklik dövründə yaşamağı arzu edirəm. İnsan 45, 50, 60 yaşlarında eyni işi azı 15 ildir görürsə, artıq hər işi qaydasındadırsa, əsasən də vergi ödəmələri və birdən hər şey dəyişirsə, bunun mənfi fəsadları olur. Qərbin sanksiyaları Kırım iqtisadiyyatını yalnız nəqd puldan istifadəyə məcbur etdi, xarici turistlərin gəlməsinə mane oldu və investisiyanı dayandırdı. Rusiyada iqtisadi böhran Rusiyalıların xaricə səfərlərinə məhdudiyyətlər qoyub. Bu da Kırıma dincəlməyə gələnlərin sayının artması deməkdir. Yard Hotel mehmanxanasının menedjeri Anastasiya Fedoseyeva qonaqların sayının artdığını deyir. Ən əsas problem yeni partnyorların tapılması və yeni razılıqların əldə edilməsidir. Artıq Ukraynadan olan işçilər bizimlə işləyə bilməz. Bizim eləcə də bank sistemi problemlərimiz var. Biz maaşları bank yolu ilə ödəyə bilmirik. Fikrimcə, qarşıdan gələn mövsüm bu məsələ də həll olunacaq. Предоплату какую-то взять или еще что-то. Но я думаю, что в этом сезоне уже такой проблемы не будет. Keçən il Rusiyanın Qara Dəniz hərbi donanması heç bir izahat vermədən Ukrayna hərbi mövqeylərini mühasirəyə alaraq onlara təslim olmağı əmr etdi. O zaman Kırımda dünya ictimaiyyətinin qınağına səbəb olan referendum keçirildi və səs çoxluğu ilə yarımada Rusiya birləşdirildi. Rusiyada çoxlarının bu qərarı dəstəkləməsinə baxmayaraq, Rusiyalı turistlər Andrey və Tatyana Malakhovlar başqa fikirdədirlər. Kırım должен быть в составе России, но может быть не таким способом. Biz düşünürük ki, Kırım Rusiyaya birləşməli idi. Lakin bu yolla yox. Artıq bu baş verdi və bizim fikrimizcə bu səhv addım idi. На наш взгляд это не совсем правильно. Татьяна isə deyir ki, belə bir addım danışıqlar yolu ilə atılmalı idi. Belə yox. Yarımadanın Rusiya tərəfindən ilhaq edilməsinə bəraət qazandırmağa çalışan ruslar Kırımın vaxtı ilə Rusiyaya məxsus olduğunu deyirlər. Vaşinqtondan Nərminə Cəlal qızı, Amerikanın səsi.